Mən ona bağlıyam öz canım kimi. Palıdam, kökümdən qopa bilmərəm. Sinəmdən alsalar öz ürəyimi, ikinci bir ürək tapa bilmərəm. Bu misraların müəllifi vətəninə, xalqına, sənətkarına bağlı olan şair Tofiq Bayramdır. Onu tanıyanlar gözəl insan, yaxşı oğul, istedadlı şair, səlis tərcüməçi kimi dəyərləndirirlər. Amma bütün bunların fövqündə duran daha bir amil var. Torpağına bağlı, poetik amalına sadiq, humanist, istedadlı və bitkin qələm sahibi olan şəxsiyyət kimi seçilib sevilmək. Tofiq Bayram təkcə şeirləri ilə yox, tərcümələri ilə də məşhur idi. Onun tərcümələri oxuculara orijinal təsir bağışlayırdı. Bu tərcümələr özünə məxsus poetik üslubu ilə Azərbaycan poeziyasını zənginləşdirirdi. Azərbaycan poeziyasında öz dəsti xətti olan Tofiq Bayram həm də nəğməkar şair kimi tanınır. Unudulmaz ifaçılarımız onun sözlərinə yazılmış mahnıları xüsusi şövq və ahənglə oxuyublar. Saçağatdın bu yollarda, harda qaldın o atada. Saçağatdın bu yollarda, harda qaldın o atada. Həyat müşahidələri dərin olan şairin güclü poetik mühakiməsi onu həmişə şablonçuluqdan uzaqda saxlayırdı. Duyğularını səmimi ifadələrlə qələmə alırdı. Bu səbəbdən də onun poeziyasında müxtəlif şəxsiyyətlərə həsr olunmuş şeir çələngləri çox əlvan, füsunkar və maraqlıdır. Rəssamlıq ilahi sevgi idi səndə. Bəs necə oxutdun gülü, çiçəyi? Görünür üç ürək varmış sinəndə. Füzuli Üzeyir, Səttar ürəyi. Onu tanıyanların hər birinin yaddaşında işıqlı bir çöhrədir Tofiq Bayram. Məni əbəs yerə gəl tutma dilə. İnamın oduyla yanan bir şamam. Gərək elə yanım külümdən belə. Nəsillər tanısın Tofiq Bayramam. Aynur Arslan, Səhər Çağı.